Atam isə televizorun niyə işləmədiyini görüb daha da əsəb olmuşdu. Ən çox da onda qorxmuşdu. Elə ona görə televiziyanı, Azərbaycan televiziyasının enerji blokuna tartmışdılar ki, insanlar məlumatlı olmasınlar. Çünki görürdülər küçəyə çıxanların sayı çoxdur və bu hadisədən məlumatlı olsaydı daha böyük axınlar ola biləcəkdi. Elə məhz bu məlumatlanmanın qarşısını almaq üçün məhz Azərbaycan televiziyasına hücum olundu. Elə bu xatirələri bölüşüblər bizimlə. Televiziya əməkdaşları, bəli. Azərbaycan televiziyasının əməkdaşlarının fikirləri, xatirələri var. Azərbaycan xalqının müstəqilliyini qan çanağına boğmaq üçün Sovet ordusu Azərbaycan Teleradiosunun enerji blokunu hədəf aldı. İnsanları çaşdırmaq informasiya blokunda saxlamaq üçün 19 yanvar 1990-cı il saat 19:25-də Azərbaycan Dövlət Televiziyasının enerji bloku Sovet ordusu tərəfindən partladıldı. Milləti çaşbaş salmaq, çaşqınlıq yaratmaq, informasiya blokadasına almaq üçün televiziyanın enerji bloku partladıldı. İbrahim Hüseynovla Viktor Romanov ölümün caynağından möcüzə ilə qurtuldular. Televiziya aparıcısı Sevda Ağazadə isə gecə növbəsində olduğu üçün baş verən hadisələrin mərkəzində olub. Xoşbəxtlikdən o partlayışın hədəfinə tuş gəlməyib. Axşam xəbərlərində Roza Tağıyeva və Sabir Ələskərov idi. Onlar da efirə hazırlaşırdılar. Saat 8-də işləmiş, mən otaqda idim. Bərk partlayış oldu. Enerji bloku partladılmışdı. Bu enerji bloku da lap diktorlar otağının yanında olduğu üçün pəncərəmizin şüşələri qırılıb töküldü. İşıqlar söndü. Bir müddətdən sonra bizi komitədən çıxardılar. Gecə növbəsində işləyən diktorlar üçün maşın ayrılmışdı. Mən o maşınla evə yola düşdüm. Təsəvvür edin, işdən biraz geç çıxsaydıq, bizim maşın da silaha tuş gələcəkdi. Əməkdar jurnalist Telli Pənahqızı deyir ki, elə o da həmin gün iş başında olanlardan idi. Ancaq heç bir səbəb göstərilmədən bir çox işçilər kimi onu da evə tez yola salıblar. Bizi otaqlardan bir-bir çıxartdılar. Çünki mən xəbərlərdə işləyirdim o vaxt günün ekranı xəbərlər proqramında. Bəzən 8-ə, 9-a qədər hətta orada qalan vaxtımız olurdu. Amma həmin günü bizi erkən göndərdilər evə. Mən evə çıxanda anam dedi ki, televizor göstərmir. Sən demə, biz gedəndən sonra televizorun enerji bloku partladılmışdı. Və mən sizə deyim ki, həmin gün televiziyanın həyətində çox belə Azərbaycanda xidmət eləyən əskərlərə bənzəməyən əskərlər biz görürdük. Heç anılma da gəlməzdi, heç kəs anlamazdı ki, onlar belə bir xəyanət eləyə bilərlər. Yəni, bütün ölkəni informasiyasız qoymaq o deməkdir ki, sənin əlin heç yana çatmır. O gecə mən işləmirdim. Mən uşaqla evdə oturmuşdum və hamı kimi mən də birdən gördüm ki, televiziya birdən-birə göstərmədi. Biz qapalı bir elə bir ki, bir informasiya vakumuna düşdük. Çünki heç hər bir yerdən informasiya kəsildi. Televiziyanın fəaliyyətini yalnız yanvarın 28-də bərpa etmək mümkün oldu. Həmin gün diktor Rafiq Hüseynov efirə çıxaraq əhalini təmkinli olmağa çağırdı. Söhbət zamanı regionda vəziyyəti normal hala salmaq sayəsində birgə fəaliyyəti əlaqələndirmək. Keçmiş diktor Telli Pənahqızı bir neçə gündən sonra işə qayıdanda gördüyü mənzərədən dəhşətə gəlir. Deyir ki, silahlılar televiziyanın sözün əsl mənasında darmadağın etmişdilər. Bizim iş otaqlarımızı bilirsiniz nə günə qoymuşdular. Stolların hamısını sındırmışdılar. Çəkəcəklərdəki dəftər kitablarımızı, yazılarımızın hamısını yerə atmışdılar, çıxmışlar üstündə sanki tapdalamışdılar. Yəni belə bir vəhşi dəstəklə üz-üzə gəlmişdi. Sonrakı tədqiqatlardan məlum oldu ki, bura xüsusi təyinatlı ermənilər də var imiş. Telestudiyaya girmək artıq problem idi. Çünki nəinki çantanı yoxlayırdılar, hətta üstünü də yoxlayırdılar. Studiyada sizə təsəvvür edin, avtomatların altında, yəni onu tuturdular, xəbərlər oxunurdu. Təxminən bir həftə sonra, ayın 28-dən artıq yavaş-yavaş bərpa olunmağa başladı. Radioda, televiziyada müəyyən artıq verişlər, proqramlar getməyə başladı. Və mənim yadımdadır ki, yaddaş silsiləsindən xeyli çəkilişlər elədik, verişlər elədik. Həmin gündə həyatını itirənlər, yaralananlar, o insanların ruhu, əzmi o proqramların belə demək əsas mahiyyətini təşkil edirdi. Bəli, 1990-cı ilin 20 yanvarı hüzün günü kimi qeyd olunsa da, həm də milli iradəmizin zəfər çaldığı gündür. Bunu azadlıq uğrunda ayaqlanan xalq canı bahasına olsa belə sübut etdi.